Sentyabrın 12-sindən 13-ünə keçən gecə düşmən təxribatı nəticəsində snayperlə vurularaq şəhid olan Vadim Qocayevin dünən övladı dünyaya gəlib. Dünyaya göz açan şəhid balasına Zeyd adı verilib. Qeyd edək ki, 1997-ci il təvəllüdlü şəhidimiz Qobustanın Sündü kəndindən idi. Bir qardaşı dövlət sərhəd xidmətində xidmət edir, digər isə əskərdir. Xatırladaq ki, hərbi qulluqçumuzun atası Aliq Qocayev oğlunun nəşini gətirmək üçün Gəncəyə yollanan zaman infarkt keçirib və çatdırıldığı hospitalda dünyasını dəyişib.